Müdafiə Nazirinin təsdiq etdiyi 2021-ci ilin döyüş hazırlığı planına əsasən Hərbi Hava Qüvvələrinin Zenit raket qoşunlarında döyüş atışlı təlimlər keçirilib. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Təlimlərdə şəxsi heyət şərti düşmən hədəflərini aşkarlayaraq onların S-125 Zenit raket komplekslərindən məhv edilməsi tapşırıqlarını müvəffəqiyyətlə icra edib. Təlimlərin əsas məqsədi şəxsi heyətin praktiki vərdişlərinin təkmilləşdirilməsi və döyüş qabiliyyətinin yüksəldilməsidir.